Tamam, hoş gördük. Bu dakikalarda olan kararları Davran TV stüdyosundan təqdim edirik. Təbib 10 yaşlı uşağın ölümü ilə bağlı məlumat yayıb. 11 yanvar 2020-ci il tarixində saat 10:24-də 2010-cu il təvəllüdlü Mahatov Turan Turaloğlu Balakən rayon mərkəzi xəstəxanada kəskin respirator virus infeksiyası ilə gətirilib. Tibbi ərazi bölmələrinin idarə etmə birliyindən verilən məlumata görə xəstəyə ilkin ambulatori yardım göstərildikdən sonra evə buraxılıb. 12 yanvar 2020-ci tarixdə saat 00:05-də ağırlaşma ilə yenidən xəstəxanaya müraciət olunub. Təcili yardım şöbəsinə yardım edilib. Valideynlər tərəfindən Bakıya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı tibbi ərazi bölmələrin idarə etmə birliyini araşdırma aparır.